Spell Aromas və Ətirşah şirkətlərinin illərdir etdiyi əməkdaşlıq öz bəhrəsini keyfiyyətdə göstərmişdir. Şirkətin baş icraçı direktoru Chris Pikol Ətirşah parfümün ofisində qonaq oldu və daha sonra mağazalarımızın kiçik səyahətinə Çınar Park filialından başladıq. Ətirlərin keyfiyyət və inqrediyentləri haqqında müzakirə etdikdən sonra yolumuzu 28 May filialına tutduq. Mağazaların dizaynı və yüksək səviyyəli xidmətimizdən zövq alan Pikol və oğlu son olaraq Nərimanov filialımızın qonağı oldu. Hi, nice to. Qonaqpərvərliyimizdən və ətir sahəsinə yüksək dərəcədə önəm verdiyimizdən məmnun qalan Chris bəyə hansı filialımızı daha çox bəyəndiyini soruşduqda, So, which shop did you like most? Which one? Ən son getdiyimiz Çınar filialı istehsal bölməsi ilə birlikdə içlərində ən gözəlidir. Hamısı gözəldir, lakin o filial fantastikdir. Son olaraq Pikol əməkdaşlığımız haqqında xoş fikirlərini bildirmişdir. Yeah, hi, it's a pleasure to be in Baku. Bakıda Ətirşah ailəsi ilə görüşümüzdən böyük məmnuniyyət duyuram. Əməkdaşlığımız 10 ildən artıqdır ki, davam edir. Birlikdə gözəl ətirlər tərtib etdik. Burada olub onları dəstəkləmək və birlikdə yerli bazarı araşdırmaqdan qürur hissi duyuruq. Thank you.